Atamdan aylardır məktub ala bilmirəm. Yazdığım məktublara hələ də cavab gəlməyib. Onun səhhəti məni ciddi narahat edir. Bunu Azvizyonaza Kəlbəzərdə ermənilər tərəfindən girov götürülən Dilqəm Əsgərovun oğlu Kürdoğlu Əsgərov deyib. O bildirib ki, qanunsuz məhkəmə prosesləri ərəfəsində ermənilər tərəfindən Dilqəm Əsgərovun ayağı sındırılıb. Beynəlxalq Qırmızı Xaç Komitəsi həmişə standart cavab verir ki, girovların səhhəti normaldır. Heç bir narazılıqları yoxdur. Aylardır məktub gəlməməsini belə hesab edirlər ki, güya atam özü məktub yazmır və ya video göndərməsini istəmir. Ancaq mən bilirəm ki, vəziyyət əksinədir. Əvvəlki məhkəmələrinə özü gəlirdisə, sonradan ermənilər ayağını sındırmışlar deyə axsaya-axsaya gəlməyə başladı. Komitə isə deyir ki, ayağı indi düzəlib, ürəyinə görə dərmanlar qəbul edir. Təəssüflər olsun ki, bizə deyilən cavabların ümidinə qalmışıq deyə Kürdoğlu Əsgərov bildirdi.